Mən indi istərdim ki, bizim əməkdar artistimiz Cəmaşir Məmmədov, mənim böyük qardaşım, gözəl sənətkar, hər bir zaman təqdim edir. O bəzi sənətkarlarımız var ki, mənim efirmə verişimə gəlib bəzi sözləri deyə bilməyiblər efirdə. Amma Cəmaşir müəllim hər zaman orada, o mənim gördüyüm işlərdə, incəsənət aləmində açıq gördüyüm işləri hər bir zaman Cəmaşir müəllim orada vurulub və cəmada satılıb ki, bu kişi bax, bu işləri görür, burada bu boyda əsəb kesilir, bu boyda maddiyyətindən kesir. Və onu hər bir zaman bizim gözəl sənətkarımız Cəmaşir müəllim deyir. Xoş gəlmişsiniz, götürəm sizi, Allahsı var. Çox sağ ol, Namik. Mən sən əvvəlindən çox istəmişəm. Sən sənətinlə bərabər özün də gözəl insansan, qabiliyyətli olansan, sözü üzə deməyi bacarırsan, bir üzlü adamsan. İnsan o vaxt gözəl olur ki, Rəşid müəllim sözünü deyə bilsin. Əsasən bu söz kişilərə aiddir. Axır vaxtlarda televiziyalarda kişilərə çox müraciət edirlər. Demiş, öpürəm səni, böyük qardaş, öpürəm, çox sağ ol. Hamı bir-birinə deyir ki, adam kişi olur, kişi nətər olur, amma bilmir. Biri deyir ki, kişi vurub tutan olar, biri deyir ki, pullu olar, biri deyir, nə bilim, kişinin çəkisi olar, biri deyir, nə olar, nə olar, Rəşid müəllim. Kişi o olar ki, evə girəndə arvadından qorxmasın. Ən son mənzil odur. Mikrofon ver ona, mikrofon ver ona. Ona görə də Rəşid müəllim, bizi həm çox istəyirlər, həm də pis deyirlər. Pis deyirlər ona görə ki, kişi olmayan şəxslərə biz sərf eləmirik. Tərifləyirlər ona görə ki, kişilərin ürəyindən keçən sözləri onlar efirə gəlib çıxıb deyə bilmirlərsə, biz onların diliyindən deyə bilərik. Ona görə də mən Namikə çox istəyirəm. Mən bura gəlməsəydim də bu ad günü keçəcəkdi, bu məclis davam edəcəkdi. Ancaq özümü burada mütləq gəlib Namik təbrik eləməliydim, özümü burada görməliydim. Namik, səndən mən toy dəvətnaməsi gözləyirəm. Allah qoysa, inşallah. Və çox da ağıllı bir iş görmüsən ki, burada yığcan bir məclis eləmirsən. Yəni, elə insanlar var ki, ad günü deyəndə indi məhərrəmlik vaxtı qorxurlar, ürəklərinə biləsi vəl-vələ düşür, zəlzələ düşür. Ancaq sən yığcan məclis eləmirsən, özlüvə ən yaxın olan adamları dəvət etmirsən bura. Ona görə də mən səni təbrik edirəm. Allah Fərhad kişiyə can sağlığı versin və sənin kimi gözəl bir əsər yaradıbdır. O da bizim xalqımıza gərəkdir. Öpürəm, çox sağ ol. Var olun, Allah sizi qorusun, çox sağ ol. Gözəlim gözlərinin söhbəti hər yanda olur. Kızların kasırı olmaz günah olmalı. Kızların kasırı olmaz.
sazdır, gönlümüzdə gözəl yazdır. Çalay aşır kəndi sazdır, gönlümüzdə gözəl yazdır. Bülbüllərin xoş havası, deyir yol kəndi yaz gəndi. Bülbüllərin xoş havası, deyir yol kəndi yaz gəndi. Qonaların tütəy səsi, bülbüllərin xoş nəfəsi. Çobanların tütəy səsi, bülbüllərin xoş nəfəsi. Qaraquşlar gəlməsin, deyir yaz gəldi, yaz gəldi. Qaraquşlar gəlməsin, deyir yaz gəldi, yaz gəldi. Elimizə bahar gəldi, yurdumuza bahar gəldi. Elimizə bahar gəldi, belə yurdumuza bahar gəldi. Bahar gəldi, yaz gəldi, bahar gəldi, yaz gəldi. Gel gel gülüm sevgilim, gel gülüm sevgilim. Gel gülüm sevgilim, gel gel gülüm sevgilim. Ey şanlı kızım, sevdi ey şanlı kızım. Bu iş var, ben de senin ömrüm kızım. Bu iş var, ben de senin ömrüm kızım. Hoş geldin.